Salam ağsaqqallar. Bu Vəleykum salam gün rahmetullah. may ayının 7-sidir. Belə deyim müəllim. Bəli, bəli. Ay sağ ol. Müəllim, mən sizdən indi yaşca kiçik də olsam, yadıma bir dənə tarixi fakt düşdü. O cavanların yadına salmaq, daha doğrusu tarix kimi xatırlamaq yaxşı olardı. Düz 52 il bundan qabaq, yəni 1972-ci ildə may ayının 6-sında, dünənki gündə bizim rəhmətlik dil ədəbiyyat müəllimi, mənim müəllim yoldaşım, Allah rəhmət eləsin, bizim həm də Yeznə, Bibi Yeznəsi, yəni Qadirin Yeznəsi, Azuba müəllimin toy günü idi. Bəli, o toy günü toyu təyin elədilər. Həmən günü, indi baraca çayı görənlər fikirləşirlər ki, bu çay ilə əzəldən belə olub. Amma belə olmuyor. Yay qış orada həmişə yaxşı su olardı. Yay qış çimərdi, balıq tutardı. Yazdadır. Ay sağ ol, ay sağ ol. 1952-ci ildə, 72-ci ildə, may ayının 6-sında çox güclü sel gəldi. Elə güclü idi ki, bizim ev, indi dədə-baba evimiz 7-8 daşdı kubikdən götürəndə. Düz pola qədər su var idi. Pola qədər su var idi. Yəni biz hamı çıxmışdı poldan tamaşa edirdik o çaya, çayın axmağına. Çay həyətdən axırdı, elə bir dəniz idi. O xalqın həyətlərində nə vardısa, ağacdan, kötükdən, heyvandan, toyuqdan, cücədən, restoranların boçkaları, çəlləkləri, Neyvanın boçkaları, çəlləkləri, hamısı gəlib bizim həyətdən keçirdi. Həm qorxulu gün idi, həm də çox maraqlı bir gün idi və yaddan çıxan bir gün deyil. Ona görə də mən istəyirəm bu həminki günümüzü xatırlayaq. Görək Böyük Ağa müəllimin yadında necə qalıb o gün. Buyurun Böyük Ağa müəllim. 1972-ci ildə biz qanun sinif şagirdləri idi, buraxılış idi. Hazır olan məqamlərə dərs idi. Allah dünyasını versin. Sevinirdi ki, məqamlərin toy günüdür. Həmin gün başımıza, gəhnin başına elə bir əhvalat gəldi ki, məcbur olur, toy günün dəyişdi, 2 gün geriyə çəkdi. Məktəbi də buraxdılar. Məktəbi də buraxdılar. Biz, mən özüm gedib bir məsələnin uşağı, belimə alıb apardım ki, evlərinə ki, sel aparmasın. Mən bizim məhəllədən körpünü keçmək üçün nənəm, yəni anamın nənəsinə məcbur elədi ki, belə baxar, özümü sel aparıb, evimi aparıb yayıb. O körpünün ruçkaları var, dəstəkləri. Onun üstündən keçdi o tərəfə. Sel gedirdi, bəli. Sel axırdı. Sel, körpü selin altında idi. Körpü altında idi, ruçkası. Bu qədər ruçkasının tərkibi var. Dəstəyi çətin gördü. Bəli, bəli. Oradan keçdim, getdim. Sonra dedilər ki, Nevada o yeməkxananın salonu. Onu Qadir deyərdi, hə? O Qadir o üstə işiniz. Adını qalmıyor. Pivə boskaları vardı, üst-üstə yığılmışdı, bəli. Onun hamısını vardı. Amma bir-iki dənəsi ilişdi borocada qaldı. O da Hacıba müəllim toyunda onu istifadə elədilər. Yaxşı istifadə elədilər. Allah onları rəhmət eləsin. O kişilər sonradan Hacı Kərbəlayı oldular. Ona görə adlarını çəkmək istəmirəm. Allah rəhmət eləsin. Bəli. Qadir müəllim. Bəli. Qadir, Yeznə toyu haqqında nə deyə bilərsən? Ola bilməz. Sənin yadında olmayan şey ola bilməz. Emin müəllim, sən deyə o həvəsə düşəcək. Həmən günü qeyd olmaq üçün. Mən ənin oğlu bir Mustafa Bala, indi Sumbaya şəhərində yaşıq. Onu ilə çöldə gömüş otarıdı, gömüş, eyvə otarıdı, gəlib camış. Bəli. Özə bir qıramışsan üstünlə, bir ölü əlimiz buna şaş dolur çəkmək. Su artır. Bunu onu da görünmür, su görünmür. Amma yuxarıda ağ belə dəniz var. Zolaq deyə görmür. Mən dedim, bu piyar əkçi bəyə, bəşə plonka deyə, yəni budur. Bu ilə plonka da dəyəmiz dolur. Cəmaat da çıxıb kanal üstə, qışqırla gəlir. Bir hara gəlir, bir sel gəlir. Neysə, bizim de planımız belədir ki, camışların belinə minərik, keçərik. Emin oldu ki, camışın belinə qalxanlar.
düşüb maşından ki dizləm yuxarı. Gəldi çayın qırağı. Orada bir kanal var. Taxta atdılar. Və biz ora gələndən sonra tamam nə qədər yığışı. Taxta atdılar. Bu əmoğlu gördü taxtanı telefonunda özü atdı. Taxta atdı. O tərəfdən də tutdular bunu çəkib çıxartdı. Mən qaldım. O istanıb dayı. O bizəki taxtanı götürdü. Girdi su tərəfinə uzatdı mən. Mən bunu tutdum mən də çəkdim. Bu cür mənim yadımda qaldı. Şeyd su başlı aləm hər yer. Böyük əməlim sözü var, buyurun. Bir şey düşdü buna görə. Həmin illərdə ruhi bərəkət çox idi. Çəlçikçilik bizim doğmada geniş yayılmışdı. Hər tərəf istirlər idi. Ya bizə gəlir, zaman idi. Həm quş var idi, həm balıq var idi. Balıq da oldu. Bu imperiya kibar idi, düzünün əsarətində idi, Rus imperiyası. Yavaş-yavaş bizim rüzumuzu, yağışımızı yürüşdürdü. Gətirdi, bu çəlki yürüşdürdü, pomidor, siyah, üzüm bizim zonaya əkdilər. Bütün o bərəkətlər... Torpağı da məhv elədilər. Torpaqdakı bütün o qidalar hamısı getirdikdən Rusiyada onu yedilər. Heç vaxtı bizim qədrimizi bilmədilər. Balıq da çəkildi, quşlar da gitti, bəli. Ruzi da getdi. Çay... Quşu həyətdə tuturduq, yanındadır. Bəli. O çayda, bizim elə bu çayda nə qədər yeşə balıqlar tutardı biz? Nə qədər? Ağ balıqlar, asetra gəlirdi. Bəli. Asetra yox, çəki çox olardı. Sonra qızlala... Dənizin qabağı açıq idi, bəli. Çayda tutublar, mən görmüşəm. Asetrin, onu mən istəməmişəm. Hə, görmüşəm. Elə seldən sonra aşağıdan Balabarında gəlib çıxındılar. İndi bu yağış yenə gür yağır neçə gündür bu? Yenə də bizə bərəkət göndərsin. Həmin günləri qaytarsın, hə? Həmin günləri, həmin bolluğu qaytarsın, sağlamdırı. Bu, Həsən Xan müəllimdə az yaşı yoxdur, ha? Həsən Xan müəllimdə nəsə deyə bilər? Doğrudan? Hə, yox, yalan lazımdır. Yox, bilmirəm, bir dənə o bazarın. Kərbəlay Cavanşir. Nə yadında qalır? Mən bu çöldən gəlirdim. Bizim rəhmətli Ramazan Əli Dilin balağa günün Arakçasından kəsəndə bilmək, yəhvəli su gəldi, başlıyorlar. Sonra gördüm, yürü-yürü... Balıqlar. Yürü, şol külmələr. Hər gün meyvədə. Ve bu işler bizim adı çok zayıf su batındara. Ama bu bağırına şimdi suya ıslandı, geldi şöyle haber vermiş, geldi eve. Bunu da şahit oldu. Şimdi ben Kadir, Büvoğlu. Demek o vakti ben rahmetli Sücəddinle, Tacdin oğlu Sücəddinle biz Şaban müəllimin yanına fars dili öyrənməyə gedirmiş. Şaban müəllim yazıdadır da, Fətəli müəllimin qardaşı, bəli. Riyaziyyat müəllimi idi, amma Qurani, fars dilin, ərəb dilin çox gözəl bir qeydir. Biz onun yanına gedirdik. Mən yadıma gəlir ki, biz axşam istəyir oradan çıxdıq, gəldik Hacıva müəllimin toyuna. İndi toyu bilmirəm, iki gün yubatdılar, yoxsa üç gün yubatdılar. Amma ətraf o qədər palçıq idi ki, dizdən yuxarı palçıq idi. O gün yəqin sənin yadındadır, hansı günləri? Neçə gün yubatdılar? Bacını kösməyi. Kösməyi də ziyarətləyir. Ey. Sənin nə yolunda var? Toya gəlmədin onda sən? İki gündən sonra? Hə, həmən gün toyun qazanların filanların da sel apardı. Elə deyil. Amma sel özü ilə gələndə haradasa yalanlanması yarım metrdən yuxarı lil gətirmişdi, torpaq. Həyətlər haradasa yarım metr qalxdı yuxarı, bəli. Əkin sahaları görünmürdü, xiyar pomidor vaxtı idi da onda, cəmaat çox əkərdi, onda görünmürdü. Və onları bir-bir yuyub çıxartmışam bizə. Gör, neçə günlərlə əziyyət çəkmişəm. Hə, buyur, böyük əməllim. Mən bu yadımda qalıb, Ağayi Fətən, Rıza Məlimin oldu, biz onları yaradı. Evləri burada 5 metrdədir, biraz çəkəndi idi. Sabahı gəldi, gördü olan evlərini, otaqlarının içi, kravatların da yarısı onun içindədir. Kandicam motorları vardı, satıldılar, qoydular olan həyatını.
üstünü həftələr, günlərlə vurdurmaq da çıxartdı. İndi hər gün gəlirdi, həyatı təmizləməyə qədər onlara kömək edirdi. Evlərində yata da bilmədilər. Çoxlu ev, son ki, sən də bilərsən, mənim gözümün qabağındadır. Bu hadisələr olurdu, bu çətinliklər olur. Amma o vaxtı cəmatın birliyi vardı, bir-birinə kömək edirlər. Kömək eləmək, bir-birin çətinlikdən çıxartmaq, o vaxt çox güclüydü. İndi bilmirəm. Həsən xan müəllim, məlumatlara əsasən adi Çinin özündə, yəni o Çin böyük ölkədə, orada 30 minə yaxın xırda çaylar quruyur. Quruyur. Dünya quraqlığa doğru gedir. Laf adamın yadına nə düşür? O Yusif kilosu, Peyğəmbər kilosunda neçə il quraqlıq olacaq? Bizim quraqlıq dövrlərini elə bir keçirdik. İndi dünya təzədən sel su ilə bürünüb. Bax, eşidirsiniz, baxırsınız da, Dubayda, Saudi Arabistanda, demək, heç yağış yağmayan yerlərdə sel sular basır. Quranda da bir sura var, ayə var, deyir ki, nə vaxtsa qumsal çöllər, quraqlıq çöllər yaşıllaşdı, onda qiyamət əlamətidir. Qiyamət əlamətidir. İndi Allah eləməsin qiyamət əlaməti olsun. Bu yağışlar yerə də güclənir, sel sular güclənir. Allah özü kömək olsun. Nə demək istəyirsiniz bu arada? Allah nə deyəcəm, Allah özü bilən məsləhət. Bir dənə dedim, Allahın bərəkəti, Allahın özü bilir. Allah yüksün eləyəti, yələşdir Allah sərsələmətini bilir. Allah bizim qalalarımızı, bizim qalalarımızı bizlə qalsın. Deyir, yanğından sonra bir şey qalır, amma seldən sonra heç nə qalmır. Heç nə qalmır. Bəli, Allah eləsin ki, mənim məqsədim nə idi? Mənim məqsədim bu 72-ci ildə may ayının 6-sında ki, belə sel su, hələ o dərəcəsində deyilənə görə bu radyoda sel su olmayıb. Böyük kişilər dedi, mənim evimdə babam var dedi, o dedi ki, hələ elə bir şey olmamışdı. Və o üstündən 52 il keçib, amma hələ o dərəcəsində sel su olmuyor. İnşallah olmaz. Allah eləsin, olmasın. Bəli. Mən onu deyirəm ki, tutup oradiyyəni tutmaqdır. Bu məsidin arası tutmasın. Məsidin arası hündürdədir. Gəlmədir. Bizim ata o vəyətlər gülmədir. Orada. Demək, bu məsidin ətrafında su olmuyor. Onda onun dalında sizin evinizdir də, sizə də su olmuyor da. Sizin ev çökəkdə də axı, nə əcəb? Bu, elə bir istiqamət yoxdur, əzim o vəli bir istiqamət, əzim bir istiqamət. Sağ olun, müşahibəyə görə. Biz o tarixi hadisəni xatırlatdıq. Bu cavanlar da baxsınlar, bilsinlər ki, bizim çayımız həmişə belə olmuyor. Çox təmiz sulu olub. Qadınlar İlin il boyu paltarlarını çayda yuyardılar, xalçaları, palazları yuyardılar. Mənim qoşum Əzəmisə vardı, rəhmətin anası, Allah rəhmət eləsin. Həmişə gəlib qəfədanı vurardı, doldurardı, suları aparıb qaynadıb içərdi. Deyərdi, bala, bu suyun yerin heç nə verməz. Çayın suyundan içərdilər, o qədər təmizliydi, o qədər gözəlliydi. İndi adam o çaya baxır, valla, nifrət eləyir. Heç onun çay olmağına deyir, inanmağımız gəlmir. Sağ olun. Sən də çox sağ ol, Allah razı olsun. Sən çox sağ ol, Allah razı olsun. Minnətdar. Ki, qalıb elə şeylər yad edilsin, çəkilsən və qoyursan, cavan uşaqlar da baxır. Bəli, cavan uşaqlar. Üstəlik də ki, bizdən Rusiyada olan uşaqlar ki var, uzun illər gələ bilməyənlər ki var, ailələri ilə orada olanlar var. Onlar, məsələn, bizim kəndin axsaqqallarını görəndə, cavanlarını görəndə, hər hansı bir köhnə bir tikilini görəndə sevinirlər ki, getməsəm də, get oranı gördüm və daha çox tələb eləyirlər. Elə bilirlər ki, mənim də işim, gücüm yoxdur, elə düşmüşəm, ancaq səkirəm və bilmirlər ki, mən də istirahat vaxtlarımı, yəni bu çayxanaya gələndə, yaxşı yoldaşlarla oturanda, mən o boş vaxtlarımı nəyə sərf edirəm, çəkilişlərə sərf edirəm. Bu ömrümüz hədər getməsin. Bu deməsinlər ki, bu kişilər elə boşuna yaşayıblar, mənasız ömür sürüblər. Hə, bu qədər, çox sağ olun, minnətdaram. Özdə ki, çəkə-çəkə də bizim bu gözəl abidəmiz, yəni 1853-cü ildə tikilmiş, başa çatmış məscidimiz də həmişə düşür bura. Bu, böyük bir tarixi abidədir. Yəni, bütün bu 11 ovanı, Boracahın ətrafında 11 ovanı birləşdirən
böyük bir tarixi abidədir. Bu tikintidə də Sirəbilin və Şatırba əhlinin də böyük xidmətləri olub. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.